Daxili İşlər Naziri, Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları üzərində qanunsuz olaraq odlu silah sursat saxlayan, eləcə də narkotiklərin satışı ilə məşğul olan şəxslərə qarşı paytaxt və bölgələrdə əməliyyatlar keçirib. Tədbirlərlə paytaxt sakinləri Zamiq Əliyev, Elməddin Abdullazadə və əvvəllər məhkum olunmuş Mahir Sadıqovdan 2 Makarov, 1 Beretta tapancası, 3 daraq və 15 ədəd patron aşkaranıb. Baş İdarə əməkdaşlarının paytaxt, eləcə də Ağcabədi, Şəmkir, Yevlax və Cəlilabad rayonlarında keçirdikləri tədbirlərindən narkotiklərin qanunsuz dövriyyəsini təşkil edən əvvəllər məhkum olmuş Rüfət Əsədov, Fazil Əzizov və Tural Mahmudovdan ümumilikdə 30 kg marixuana, Anar Abbasov, Rəşad Məmmədov, tanışı Murad Əskərov və Leyla Məmmədovadan isə 16 kg kokain, heroin, tiryək, metafitamin və güclü təsir edən maddə olan 52 ədəd ekstazi həbas yaranıb. Qanunsuz dövriyyədən 46 kg narkotik vasitə çıxarılıb. Faktlarla bağlı cinayət işləri başlanılıb, saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbirləri seçilib. Araşdırmalar davam etdirilir. Zamiq Təşimov, Bugün TV.